Sokar Polimer şirkəti ölkəmizin kimya sənayesinin inkişafı məqsədilə 16 iyul 2013-cü il tarixində təsis edilmişdir. Layihənin təqribi dəyəri 800 milyon ABŞ dolları təşkil edir. Sumqayıt Kimya Sənaye Parkında inşa edilən Sokar Polimer zavodları ildə 184 min ton polipropilen və 120 min ton yüksək sıxlıqlı polietilen istehsal edəcək. Zavodlar üçün ayrılmış 30 hektarlıq sahə keçmiş üzvi sintez zavodunun ərazisidir. Azərbaycanın neft-kimya sənayesinin inkişafına böyük diqqət yetirən Ulu Öndər Heydər Əliyev bu zavodu dəfələrlə ziyarət etmişdir. İstismar dövrünü başa vuran üzvi sintez zavodunun yerində 2015-ci ilin oktyabr ayında Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən ən yüksək standartlar və müasir texnologiyalara əsaslanan Sokar Polimer zavodlarının təməli qoyuldu. Sokar Polimer layihəsinin EPC podriyatçısı İtaliyanın Mairi Teknimon şirkətidir. Sovet dövründə İtalyan şirkətləri Sumqayıtdakı kimya zavodları üçün avtomatlaşdırılmış sənaye nəzarət sistemləri, qablaşdırma maşınları və istehsalat xətləri təchiz edirdilər. Yeni minilliyin əvvəllərində də İtalyan şirkətləri modernləşdirmə və EPC işlərini həyata keçirməklə müstəqil Azərbaycanla əməkdaşlığı davam etdirirdilər. İki ölkə arasındakı diplomatik və dostluq əlaqələrinə söykənən Azərbaycan-İtaliya sənaye əməkdaşlığı gələcəkdə də uğurlu müştərək layihələrlə davam edəcək. Sokar Polimer şirkəti bir çox istiqamətdə birincidir. Azərbaycanın neft-kimya sənayesində dövlət-özəl sektor tərəfdaşlığı kimi yaradılmış ilk şirkətdir. Layihə maliyyələşdirilməsi prinsipləri əsasında ana şirkətin təminatı olmadan borc kapitalı cəlb etmiş ilk şirkətdir. Azərbaycanda polipropilen və yüksək sıxlıqlı polietilen istehsal edəcək ilk şirkətdir. Zavodların istismar dövrü ərzində 6,3 milyard ABŞ dolları həcmində gəlir əldə ediləcək ki, bunun 30% şirkətin xalis mənfəətini təşkil edəcək. İlkin qiymətləndirmələrə görə 400 milyon ABŞ dolları mənfəət vergisi, 460 milyon ABŞ dolları isə ƏDV şəklində dövlət büdcəsinə köçürüləcək. Sokar Polimer zavodları yerli bazarın tələbatını tam həcmdə qarşılayacaq və məhsulun 75%-ni Türkiyə və Avropa bazarlarına ixrac edəcəkdir. İdxalın əvəz edilməsi və ixracın şaxələnməsinə yönəlmiş daxili istehsal ölkənin ÜDM-in artmasına kömək edəcək. Tikinti işlərinin pik dövründə inşaata 3000 nəfərdən çox işçi cəlb olunmuşdur. Bugünə dək tikinti meydançasında istehsal zədələri və ya qəzaları olmadan 17 milyon adam saatdan artıq iş görülmüşdür ki, bu da sətən tədbirlərinin effektivliyini sübuta yetirir. Ekoloji və sosial təsirləri minimuma endirmək üçün beynəlxalq ekvator prinsiplərinə riayət edilir və bu sahədə dünyaca məşhur Golder Associates şirkəti ilə əməkdaşlıq edilir. Lionel Basel və Ineos kimi lisenziyalardan əldə edilmiş texnologiya əsasında fəaliyyət göstərəcək bu zavodlar ən yüksək beynəlxalq standartlara cavab verəcəkdir. Sokar Polimer zavodları 19 sort polipropilen və 12 sort yüksək sıxlıqlı polietilen məhsulu istehsal edəcək. Bir çox kiçik və orta müəssisələr bu məhsullardan xam mal kimi istifadə etməklə Sokar Polimer zavodlarının ətrafında sənaye klasteri yaradacaq. Sokar Polimer məhsullarının potensial alıcıları arasında artıq bir sıra yerli şirkətlər vardır. Personalın bilik və bacarıq səviyyəsini artırmaq məqsədi ilə Sokar Polimer ölkə daxilində və ondan artıq xarici ölkədə 28 min adam saat həcmində təlim hazırlıq kursları təşkil etmişdir. Sokar Polimer şirkəti 2016-cı ildən etibarən hər il yay təcrübə proqramını həyata keçirir. Ötən 3 il ərzində 2600 namizəddən daxil olmuş ərizələrin arasından 60 nəfər təcrübə proqramını seçilmişdir ki, onlardan 35-i daha sonra Sokar Polimerdə işlə təmin olunmuşdur. Məktəbliləri ruhlandıraq təşəbbüsü, məktəblilərin kimya fənninə və neft-kimya sahəsinə marağını artırmaq üçün nəzərdə tutulmuş maarifləndirici proqramdır. Sokar Polimer şirkəti neft-kimya sahəsində yeni mütəxəssis nəsli yetişdirmək ideyasına sadiqdir.